Üç nəfəri tutmuşdular, itlərə yed dizdirmişdilər. Onları iki nəfər olub. Onları soğuk suda salıb doğdurub öldürmüşdülər. Bu müddətdə 20 günün ərzində mən orada qaldım və mənim yaralarım çürüməyə başladı. Biz başa düşdük ki, bunlar qaçıblar. Bizə onu özümüzü yox, bilirdik ki, əsirdən qaçanlar bu əsirləri hökmən güllələyəcəklər. Ancaq biz qeyddə düşmüşdük, Krasnı Krestin qeyddə düşmüşdük. Biraz şans onda vardı, lakin bilirdik ki, əgər iki nəfər ölüb, demək bizi öldürəcəklər. Bu dəxil əsirlər də ölməlidir. Bizə onu Allaha yalvarırdı ki, onlar sağ ələ keçməsin. Ən böyük bizə işgəncə, əsir yoldaşı sənin gözünün qabağında işgəncə etməsi idi. İşgəncəsini öldürməsi idi. Ondan qabaq qaçışlar olmuşdu. Demək, üç nəfəri tutmuşdular, itlərə yed dizdirmişdilər. Sizin gözünüz qarşıda? Yox, bizim gözümüz qarşıda. Başqa, biz onu eşidirdik. O nazorlar bilirdi qaçır. Sonra o mənşə sürməsində əsirlər də danışdı. Məlum oldu ki, həqiqətən belə olub. Sonra isə bir dəfə də qaçmışdılar. Onları iki nəfər olub. Onları soğuk suda salıb doğdurub öldürmüşdülər. Qış ayında olmuşdu bunlar. Qaçışlar tez-tez olurdu bizdə. Pabrik deyirdik, qaçışlar tez olurdu. Aparıb işlədən də imkan düşən kimi sağlam uşaqlar, yol bilən uşaqlar tez qaçırdılar. Ya öldürüb qaçırlardı, yaxud da əl-ayağını bağlayıb qaçırlardı. Bizimkilər öldürüb qaçmışdı. Sonra isə mən onu axırda gördüm. Bir dəfə də qaçmışdılar. Orada Aydın oğlunda zabit var idi bizdə. Bir nəfər əsir götürmüşdülər onu da. Onun ayağı qaçanmamışdı, ayağı əzilmişdi. Onun qıçın yuxarı istiqamətindən kəsmişdilər. Aydın. Mən onu Xan kəndində gördüm. Axırında danışacağım haqqında da. Demək, gecə ilə bizim bir yandan da orada sağ qalmağımızın əsas səbəbkarı Qarik oldu. Nazor. Yoxsa orada bizi naxıda dəlişi öldürəcək edilər. Mən çox əddindən artıq kinləmişdi, ermənilər toparlaşmışdı. Toparlaşmışdı orada. Biz, Nazor, niyə görə sizi orada müdafiə edir? O mitsi idi. Onun atası erməni idi, anası rus. O erməniləri sevmirdi. Açıq desək, mən onun bütün xifətindən gördüm ki, bu adam erməniləri sevmir. O adam. Erməniləri heç cür sevmirdi. Onu orada gəlmişdi Rusiyadan. O bir dəfə söhbətdə dedi, mən bura döyüşmək üçün gəlmədim. Gəldim, məni tutdular, basdılar döyüşə, əsgəran batalyonda döyüşmüşdü. Və qoymadılar getməyə. Ailəsi Moskvada idi onun. Yoldaşı erməni idi, iki uşağı vardı, ailəsi erməsidir. O dedi, mən gəldim anamla atamı aparmağa buradan. Məni də tutdular, burada döyüşə bastılar, bu cürdə yaralanmışdı özü. Əsgəran batalyonda döyüşmüşdü o adam. O adam, mən baxırdım ona, o adam erməniləri sevmirdi heç. Ermənilərin öz qüvvəti vardı. Əsasən burada bizə ən çox işgəncə verən daşnaqlar idi, Ermənistandan gələn isə. Burada onların arasında bir infarkt vardı. Qarabağ ermənilərin arasında, Ermənistan arasında münaqişə var idi. Həmişə özü bir üzə verirlərdi. Çünki dəfələrlə mənə rast gəldi. Onlar ora ermənilər gəlirdi, oradan produktlar aparırlardı. Meyvə, tərəvəzlər aparırdı da, o parklərdən xiyar, pomador, göyət aparırdı. O ermənilər bizə qarşı olanda istəyirlərdi ki, bizə döyüsünlər, işgəncə versinlər, yas edirdi. Oradakı Qarabağ erməniləri imkan vermirdi onlara. Və görürdüm ki, bunlar o heç də sevmirlər, sögürlərdi onları. Bizim yanımızda dəfələrlə mənə rast gəlib ki, o erməni ermənilər deyirdi ki, kişisən özün tutub, özün deyilədə işgəncəsin, ya öldür. Bunları biz tutmuşuqsa, biz cavab verir, biz öldürə bilərik, biz işgəncə verə bilərik. Bax, orada olurdu belə şeylər. Bizim deyirəm, sakın Qarik ermənilər dəfələrlə hücum elədi ki, qapını açıb bizi çağırsınlar. Dedim, orada mən meyitləri gördüm onları çıxardan da, maşından düşmənə. Onlar binən üstümə gedəndə Qarik tez məni araladı, apardı, yenə saldı otağa. Həmən qalan əsirlərin içərisində saldı və qapını bağladı. Və durdu qapının ağzında, imkan vermədi ki, obri ermənilər, əsasən valideynləri, qohumları, ağrabələri tökülmüşdü ora. Onlar bizi tələb eləyirdi ki, versinlər onlara bizim də. Yəni, 100% ki, bu ölüm deməkdir. Axşamı bizi gördülər, saxlaya bilməyəcəklər orada. Yəni, bizi maşına yüklədilər, göndərdilər şötürməsinə. Demək ki,
Baxtiyarı sağ, bir tane Baxtiyar kaldı oldu. Rizvanı, beni, İdayəti, Fərəci, bunları bizi şey, Arzun, Vüqarı, o zabit idi. Bir de Vüqar kaldı. Onlardan zabitlerden ikisini bizden kabazan değişmişler. Arzuzla Maili değişmişler. Salyanlı dersi onları değiştiler, tez değiştiler bizden. Oradan götürdüler, değiştiler. Onlar kısa müddet oldu əsrinde. Sizin bu yerinizin değiştirilmesi sizin belə deyək də, mülk vətəndaşlar tərəfindən ölümlə hədələnməyə ilə əlaqədəlidir. Yəni o qaçan... Həmin qaçışa görə idi. Yani qaça bilərdi. Qaça bilərdi. Ora Samvel deyirəm. Oranın komandı üçün Samvel Babayanın idi ora. Ora ərazi, böyük bir ərazisi vardı onun ixtarında. Ora onun ərazisi idi. Ora çox adamlar gəlir. Oradan da yüksək rütbəlilər gəlirdi. Orada müşavirələr keçirlərdi. Yəni müəyyən şeylər keçirlərdi orada. Bu həyətdə qalmışıq. Əzifdə burada qalırdıq. Bax bu toçkada. Sonradan yerimizi ora dəyişdik. İndi oranı buranı bölüblər. Bak burada da bir saunası var idi, baseyn, yeri durur. Babayan da evi buraydı, burada kalırdı, özüne daç etmişti. Bak, burada kalırdık. Bak, otakta. Şimdi bir diğer radyatörler. Bizi köçürdülər hərbi şüşə türməsinə. Cəhənnəmimiz burada başladı bizim. Demək o gecə bizi o qədər döyüdülərsə bəlkə bir həftə bizim qanımız o şüşə həyatından çəkilmədi. Tökülmüş qanlarımız oradan tökülmədi. Bir 3-4 saat miyidimiz, huşumuzu gedənə qədər döyüdülər orada bizi. Bunlar yox, bir daha oradakı nazorlardı, vayinlərdi. Bizi döyüdülər və atdılar kameralara. Demə 10-cu kamerada qalırdı. Orada da gedəndə yenə hərbi əsirlər var idi bizim kamerada. Yenə Beyləqandan rəhmətlik Sarıyev Əli var idi, mülkü düşmüşdü. Kürdəmirdən bir nəfər mülkü var idi, Qaradağdan var idi, çox az idi, bir nəfər də Füzulidən idi, az əsrlər var idi bizim başda. Sonradan öyrəndik ki, bunların sağlamları aparıblar Xocavənddə işlətməyə. Mısmana deyilən yer var, orada 32 dənə, 33 dənə villa tikilir. Söküntü işlərini aparıb, orada onları aparıb işlədirlərdi. Demək olar ki, mən 20 günə qədər Şuşa törməsində hər gün, səhər, axşam bizə işgəncələrə başladılar. Ən dəhşətli işgəncələr məhz orada idi. Və orada baxmırdılar, yaralısan, yaxud sağlamsan, ya şikəssən. Aparırlardı, Ağdamda meşə qırda, qarınçı. Orada da çox, dindən artıq 60-70 santı qar var idi. Soğuk keçirdi Şuşanın, Şuşanın üzərində çox soğuk keçirdi. Demək olar ki, möcüzə sayəsində biz sağ qalırdıq. Qolun qabırğasını sındırılmış insanlar iğnəsiz, dəvamsız, dərmansız yaşayırdı və aç, yalavac. Orada da biz ancaq taxılın suyunu verirlərdi. Taxılın gündə bir dəfə gün orada taxılın suyun. Dənin özlərin yeri, suyunu bizə verirlərdi və bir dəfə də demək olar ki, təxmin edə, deyək ki, bir 20 qram olar olmaz quru çörək verirlərdi. Düz o, bizə qan edirdi. Orada bir adətənə vardı, qarışqa yaşayışı keçmişdi. Yəni, bu çörəqi də biz bir günə yemirdik. Onu saxlayırdıq, soruduq, saxlayırdıq. Bəlkə sabah bizə çörək verməyəcəklər. Verməyəndə vermirlərdi, çörək verməyəcəklər bəlkə. Bu müddətdə 20 günü ərzində mən orada qaldım və mənim yaralarım çürüməyə başladı. Qışlarım, əlim, başım aldığım yaralarda çürüməqə və qışlarım tutuldu, hərəkət edə bilmədim. Krasnı kres gəldi. Artıq mən fikirləşirdim ki, öləcəm. Yəni kamera, soğuk kamera, şaxda, əyimizə yalnız bir dənə köynək. Bir şal nazik yerində, corab yox, bir şey yox idi bunlar. Yalnız o işləməyə gedən adamlar tapıb oradan özlərinə
Biz Ağdam'da əsasən biz Xan kəndində, Həsənabad kəndində olanda Ağdam'a gedəndə oradan bizə uşaqlar gətirirdi. Halda Krasnı Krest verirdi bizə. Ancaq ermənilər o alırdı bizim əlimizdən. Heç onu qoymurlar ki bizim əlimizə dəysinlər. Orada iki nəfər Krasnı Krest vardı. Əvvəl olan Krasnı Krest ən düşmənimiz bizim əvvəlki oradan iki Krasnı Krest vardı. Fransız idilər. Onun əsirlərimizin çoxsunun ölümünə səbəb olar oldular. Əsirlər onlar bizim danımızı götürürlərdi. Demə ermənilərə satırmışlar. Bizim danlarımızı götürüb. Məsələn, əsir vardı, heç öz ata familiyasından yaşamırdı. Əsir vardı, hansı rayondan olduğunu bilinmirdi. Deyirdi, mən filan kəsən filan rayondayam deyə. Məsələn, əsasən bu Sumqayıtlara aid idi. Məsələn, bilirdim ki, orada əsirlər var. Heç, məsələn, Xaçmazdan, Sumqayıtdan da deyirdi Xaçmazdanam. Burada məktub yazılırdı. Bizə qısa məktub yazdırırlardı evə. Yəni sağ salamatam, bəs salam, Krasnı Krest daşıyıb gətirirdi. Aparıb gətirirdi. Və o iki nəfərin ki, bizim əsirlərin əksəriyyətinin işgəncə ilə öldürülməsinə, bu günə qədər tapılmayan bu insanların öldürülməsində iki nəfər o Krasnı Krestin günahının ən böyük günahıdır. Sonradan onları dəyişdilər. Dəyişəndən sonra Zavetnan Per gəldi. Per gələndən sonra əsirlərin saqqalan bu qayıdıb gəlmiş əsirlərində ən böyük rolu olan insandır onlar. Və onlar tez-tez Şuşa türməsinə gəlirlərdi, əsirlərə baş çəkirlərdi, maraqlanırlardı. Biz demək olmurdu ki, sən deyirdin ki, məni bunlar döyüb, sənə toxunmurdular. Sənin yanındakı hərbi, o biri əsir yoldaşları var, işgəncələr verirdi. Deyirəm, ən dözülməz bizim, ən dözülməz, özümüzü qəbul edirdik, işgəncələr versin. Biz ona dözürdük, hamımıza bir razıyıdır. Ancaq sənin gözünün qabağında digər yoldaşı öldürmək, işgəncə vermək dünyada ən çətin işgəncə bizə o sayılırdı. Bunlar məni həmən götürdülər, Rövşən adında bir oğlandan, bəlkə də Xaçmazlı idi. Gətirdilər, demək, noyabrın 20-sində, 20 gün qaldım mən Şuşa türməsində. Noyabrın 5-6-sı oldu belə, sonra 20-sində Rövşənlə məni götürdülər, elə ikimiz də elə meyit alındıyıq. Gətirdilər Xan kəndinə, xəstəxanaya. Orada onlar Krasnı Krestin xəstəxanası var idi, ayırmışdılar. Reddum deyilən bir xəstəxana vardı. İkinci mərtəbədə bir blokunu almışdı. Bizim hərbi əsirləri saxlayırlardı orada, o xəstə hərbi. Mən oraya gələndə orada artıq danışa bilmirdim. Yaralarım açılıb, çirk verib, çox pis bir vəziyyətdə gətirdilər də mən ora. Mən danışıqlarına başa düşürdüm, o Per Rüccan danışırdı. Yolda, o da nazorları da qoymadı bizim yanımıza minməqə. Dedi, özüm paracam bunları, özüm çeyləyəcəm də. Gəldik, gətirdilər ora Rövşəni, bəni. Məni addinli palatda saxladılar. Çünki həddindən artıq yaralarım çürümazad vermişdi. Çox belə izad verirdi, ayaqlarım, əllərim, başım çox dəhşət idi. O axşamı bir-iki inə vurdular, elə özləri vurdular. Sonra səhərsi günü erməni həkimi gətirdilər. Mən erməni həkimi görən kimi yenə bu sürün orada peyda oldu. Hansı ki sizə işgəncə verir? Mənə Ağdamda işgəncə verən. Həmən şey, o deyir, səni öldürəcəm, imkan verir. Mənə inə də vurmuşdu, deyir, səni öldürəcəm, səni sağ bıraxmayacam. Deyə, o meydi mənə göstərmişdi orada ki, babaları siz öldürmüşsünüz hamısını. O özlərinki zəddiki meydləri. Onlar, yenə deyirəm, meydləri Ağdamda mən dəhşətə gəldim. Öz meydlərini özlərinə vermirdilər. Götürürlərdi, meydlərin vətəndaşlarına vermirdilər. Bir gün də bəlkə olay itikindir. İnirdi onlar meydləri, başa çıxmadım. Orada qaralamışdılar o yerdə, morq deyilən yerdə qaralamışdılar, qaralamışdı. Və sürüyən, təəssüf olsun ki, o məni tanımadı. Mən artıq, demək olar ki, bir yandan işgəncələr, bir yandan artıq o çəkdə döydüm. Yəni, ölü sifətində olan bir şeydir. O, onunla danışdı, Rüccan. Mən gördüm ki, bəs onun qolu qısı kəsilməlidir. Bu mümkündür, baxdı, qıcərrah idi o. Dedi ki, onun qolu qısı kəsilməlidir. Pirlə Elizabet dedi ki, qəti ola bilməz. Yəni, bunun qolu qısı kəsilməyəcək. Mən gördüm, Pir qışqırır ki, yox, ola bilməz. Siz hər şeylə deyirsiniz, kəsək. Sonra sistemlər qoşdular mənə, Pir özləri. Onlar ehtibarəm, mən deyirəm, çox danışa bilməyədim. İqtisadən, ancaq danışıqlarım başa düşürdüm ki, onların danışığı başa düşürdüm.
Rusçan danışırdı Pir həmişə. Dedi ola bilməz. Pir sistem qoşdular, Elizabet başladılar. Sonra bu axşamı gəldilər, məni elə otaqda da bir yekə vanına gətirdilər. Məni orada çimizirdilər. Pit birə basıb da bizə həmsinə başımız altımı qırdılar, yaralarımı təmizlədilər. Ağrı hiss etmirəm. O bir yaradan mən ağrı hiss etmirdim. Və yenə o birisi günü gətirdilər, Süren yenə gəldi. İnanırsın ki, narkozsuz. O dedi ki, narkoz vermək olmaz buna, virüsü öləcək. Narkozdan yenə danışanların başına, narkozdan bilirdim. Danışığın başa düşünüyorum, buna narkoz virüsü öləcək. Narkozsuz, mənim əlim yuvabalı dedim, yəni çırpındım ki, ehtiyac yoxdur da. Mənə dəbərim ki, mənə ehtiyac yoxdur ələyə almalım. O yaralarımı yardı, biraz təmizlədilər. Pir Elizabet özünün nəzarətində elədi bunu. Mən sonradan mənə söhbət edir ki, mən sənə bunu verənməzdim, bunlar səni öldürəcək idilər. O bir başa düşürdü, o əsrlərə canı yandırırdı, o insan istəyirdi ki, əsrlərə heç nə olmasın. O deyirdi, mən başa düşürəm, sizə işkəncələr verirlər, siz demək nədir, biz demirdik ki, yəni o bir əsrlərə toxunmasınlar da. Bir 10-15 gün eləncik yaralarımız atırdı və hər gün, elə gün olurdu, 3 dəfə gəlirlərdi mənim yanımda. Mən adını o palatada saxlayırlardı məni. Və ermənilər oradan, mənim nazorlar vardı, işkəncə verməsinlər deyini, orada da işkəncə verirlərdi. Orada bizim hələ o cür yaralı, qolu, qıçı, sınıq şeylərimizə işkəncələr verirlərdi. Per onlara deyib ki, bunun yanına heç kim girməsin, bunda keçici xəstəliklər var. Ona görə heç bir erməni zat qalmadı. İndi sağ olsun mənim oradakı əsir uşaqlar gizli mənə kömək edirlərdi. Əsasla qəbilədən olan Umar adında oğlan var idi. O mənə çox kömək edirdi. Mən dəvirə bilmirdim. Heç cür dəvirə bilmirdim. Sistem altında yaşayırdım. Yaralarım tədricən onlar mənə yeməklər gətirirlərdi. Özləri yemək hazırlayıb gətirirlərdi. Sən qüvvə olmalıdır səndə. Sən hərəkət şey olmalıdır da. Təxminən bir ay müddəti elənçik biraz özümə gələ bildim. Bu müddət ərzində erməni həkimlər sizin... Hə, erməni gəlirlər. İşkəncə onların nə idi? Göndərirlərdi, per orada olmayanda yaralarımı sarımadığı üçün. Qəssən o dəmir şeyləri soğudu, dedim, mən hiss etmirdim artıq. O günlər başı beynimiz işkəncələr görmüşdük ki, mən o ağrıları hiss etmirdim. Əlim, qolum, başım. O başlayırdı, həkimləri bilir ona, pinset deyilə, belə şey var, onunla dərinə basırdı, o binti ora şey deyirdi. Mən baxırdım ki, çox kinli baxırlar bu adamın. Zat yenə Allahıma şükür edim ki, bu məni tanımır. Bir, təxminən mən düz 7 ay o xəstəxanada yataq xəstəsi kimi qaldım. Xankəndində 7 ay mən o xəstəxanada qaldım. Göydə Allah yerdə Pirlə Elizabetin hesabına mən sağ qaldım. 7 aydan sonra bir də sözlə demək istəyirəm. Allah Taala ilə Sürenin bəlasını verdi. Ermənilər ilə xəstəxanada çıxanda özün güllələdilər. Onun özün elə orada güllələdilər. Xəstəxanadan çıxanda demək bu ermənilərə narkotik maddə verilmiş. O dərman verirdilər axı, onu şeylərdir. Bunlar bizə nəyə kömək edirdi orada? Çünki Krasniki, bizim hesabımıza onlar Krasnikristən dava dərman alırlardı artıqlaması. Onu bizə istifadə eləmirlərdi. Yəni Krasnikrist olanda iğnələrimi vururlardı. Olmayan da vurmurlardı və deyirlərdi ki, soruşsalar, deyərsən, bir məcburuq deyə bilmərdim, axı mən vurmurlar. Gəlib o soruşurdu məndən, deyirdim ki, tezdən 3 iğnə vurublar, ikisini vurublar. O əvvəl vurulmuş iğnələri saxlayırdım, göstərirdim ki, daha burada vurublar. Yəni, o qədər, artıq o şeydir ki, yəni, o bir əsrlərə toxunmaz. Çünki biraz şeydən ki, o bir əsrlərə toxunlardı, ya özümüzə çeyləcəkdir. Bu müqabillə biz 7 ay orada saxlandıq. Həmən qübədə yataq xəstəsi keçdim. Orada da əsrlər çox idi. Qəbilədən var idi, Cəbrəldən var idi, Bakıdan var idi, Biləqandan var idi, Yardımlıdan var idi. Allah rəhmət etsin, rəhmətə getdi. O mənə Şüşə türməsində olanda da görmüşdüm onu. Bu xəstələr var idi, bizlə bərabər var idi. Onlar da biraz sağlan kimi göndərirlərdi ciyə. Şüşə türməsinə yaxud işləməyə göndərirlərdi. Həmən bu 95-ci illər idi. Atəşkəs dayanmışdı.
95-ci illər idi. 7 ay mən orada qaldım. 95-in iyulun 8-sində 1-2 gün qabaq hiss etdim məndən. Demək, səhrətsiz həkimlər gəldi. Bir də səhrətsiz jurnalistlər gəlmişdi bizə. Əsirləri çəkirlərdi. Mən də o palatama girdilər. Mən o vaxtı Ərzada Zərdüş olsun. Mən o necə dedi. Onlar gəldi bizdən intervyu götürdülər. Əsirlərdən hamısından intervyu götürdülər. Səhrəsiz idi. Ermənilər də var idi. Bütün dünyada var idi. Azərbaycandan da var idi onun içərisində. 2-3 gündən sonra Pir dedi ki, Məşdilun ver. Səni dəyişəcəklər. Bəs dedim, bu əsrini mən dəyişirdim. Bu əsrə dedi, narahat olma, əsas sizsiz, siz getməlisiniz, dəyişilməlisiniz. 2-3 gündən sonra. Və orada bizə çox maraqlı bir şey idi ki, bizə orada 2-3 gündən, 10-12 gün idi, yeməyimizi artıq verirlərdi. Niyə? Demək, bunlar dəyişilməkdən qabaq, xüsusi dərmanlara qatırlar yeməklərə və verirlər əsrlərə. Və birdən-birə biz kökəlməyə başlayırıq. Bu erməni güva ki, bütün dünyada dəyişiləndə çəkilişlər gedir axı. Ki, bəs Ermənistanda əsrləri bu cür saxlayıblar. İyulun 8-də səhər-səhər gəldilər, geyindirdilər bizi. Krasnokrest gəldi, geyindirdi və gətirdilər Ağdama. Ağdamda bizi dəyişdilər. Nəyilə də biz bilmədik kimlə nəsə dəyişdilər. Bizi gətirdilər 10-12 nəfər. Onun ki, bəlkə də 15 nəfər idik. O başqa-başqa yerlərdən əsirlər götürmüşdülər. Xəstəxanadan 2-3 şey götürdülər. İqor Əlizada gəldi. Mən onu tanıdım. Orada gələndə hospitalda, o xəstəxanada bir yerdə olmuşdum. 3-4 nəfər də xəstəxanadan götürdülər və bizi dəyişdilər. Elməti bəy, bu Pirin Azərbaycanlı əsirlərin qayğısına qalması, yəni təkcə siz yox, sizdən başqa da biz əsirlər bunu bilir. Hamısına eyni. Bu hissi münasibətin səbəbi nə idi? Bir az da olsa üstündə. Mən bir-iki dəfə söhbət eləmişdi. Mənə deyirəm, mən Rusçan bildiyim üçün mənə söhbət eləmişdi. O Əfqanistan müharibəsində görmüşdü. Bəlkə də orada döyüşdü. O Amerika Pir bəlkə də Amerikadan idi. Ezavet İndoneziya bir müharibədən idi. İsveçralı. O müharibələri görmüşdü. O müharibələri görmüşdü və sonradan bu Qırmızı Xat cəmiyyətinə könüllü qoşularaq o iştirak edirdi. O müharibələri görmüşdü. O mənə dəfələr deyir ki, mən daha bundan ağır şeyləri görmüşəm. Müharibələri görmüşəm. Elizabet 20-28 yaşında olardı. Bir yardasa 40 yaşında belə olardı. Elizabet çox əsrlər, bizim bütün əsrlərə qarşı o. Demək, əsrlərin də tapılıb üzə çıxarılmasında ermənilər bütün əsrləri gizlədirlərdi, göstərmir. Deyirəm, əvvəl o fransız olan Krasnokrest ölümünə səbəb olan, yüzlərlə əsrin ölümünə səbəb olan, bax, o Krasnokrest olub. Ermənilərə akazmasın. Olan təcrübəsi də ermənidir. Bu təcrübəsi götürmürdü. Ermənləri uzaqlaşdırırdı özündən, deyirdi, Pir götürmürdü. Hətta bizim dilimiz də özək başa düşürdü, örgənmişdi, bizim başa düşürdü, elə gəlirdi, zarafat edirdi, görürdü ki, əsrlər dövümlərdə, zədə yerləri vardı, deyirdi, hə, bilirəm, yıxıldız. Artıq bu sözü... Hə, yıxılmışsınız, bilirəm, artıq danışmaq etdir, yəni bilirəm də, yəni sizi işkəncələri verirlər. Bu cür idi o. İnanırsan ki, o əsrlərə... Artıq yemək gətirirdi, sigaret gətirirdi, yəni sigaret vermək icazə yox idi, ancaq bu əsrlər üçün sigaret gətirirdi. Sonra nələr etmirdi əsrlərə, iğnə dərmanı o əsrlərə özü gətirib vururdu, o həkim deyirdi, deyirdi. Mən baxırdım, kitabı açıb oxuyurdu, o mənə şeyləndə açıb oxuyurdu və o əsasında malicə edirdi mənə. O vaxtı bizə rengin yox idi, bütün heç bir malidən keçmirdik də, yalnız qan analizi götmüşdük, vəssalam, o elə kör təbi malic olunurdu da, biz yaralara görə kör təbi edirdik. Və o ehtibar eləmirdi, o mistisralatlar gəlirdi, deyirdi, onlara yox, ehtibar eləmirdi. Deyirəm, o gəlib soruşurdu, mən onlar, o ermənilərdə son vaxtlar bizə biraz yumşaq olmaqların məqsədi bunlardan dava dərman almaq bizim adımızdan və yemək almaqdır. Pir də bunu əsirgəmirdi onlara ki, necə bir biz saq qalaq.
Bak bu zaman onu başa otur başa düşürdüm. Bir onlardan esirgenmirdi. Birini istirdi, ikisini verirdi onlara. Ki bize deyip toxunmasınlar. O bilirdi bize gelen palpalların hepsini onlar alırdı orada. Bak bu isim münasibet bu cür oldu onun. O esirlerin sakkalmasına çok büyük kömürlük gösterildi. Az önce bildirdiniz bir neferin orada dediniz ki esirlikten kaçtığına göre onu ceza olarak kıçını bir kesmişler. Ha, o ben onu Xan kəndində uşaq türməsinə verdim. Aydın Cəfərov. Harbiden idi əslən? Əslən Bakıdandı. Zabit olub. Kadrova zabit olmayıb, deyəsən Ali Məktəbdən leytenant idi. O düşmüşdü, sonra o bir Kəlbəcərlər vardı, qaçmışdılar. Qaçmışdılar, o bir nəfər qaçıb çıxa bilmişdi, Aydın Kəlbəcərdə yıxılmışdı. Ayağı zədələnmişdi, onu tutub gətirmişdilər. Ondan başqa birinə, o bir yoldaşım mən bilmədim də, albətən özüdür. Aydını, bunları öldürmək istəyiblər, Krasnikris gəlib çıxmışdı üstlərinə bunların da. O qırmızı xat cəmiyyəti gəlib üstə çıxmışdı, imkan verməmişdi öldürməkə. Və onun ayağı da yeni kimi qoymuşlar çürüməkə və yuxarı istiqamətdən kəsmişdi. Ən yuxarı, elə yerdən kəsmişdilər ki, protez giyindirmək yeri mümkün, qəssənləmişdi. O sonra Krasnikris etiraf edir ki, bunun bəs bu neydi? O da dedi ki, bu onu yani. Aydın Cəfərov vardı, zabit idi. Onun qısın kəsidir. Sonra oradan yardımlıdan var idi. Mənə şötürməsində olmuşdu, onu tanıyırdım. O əsgər idi. Sonra gətirdilər, elə biz orada olanda rəhmətə getdi, xəstəxanada bir gün yaşadı, rəhmətə getmişdi. Ona çox işkəncələr vermişdilər. Əsasən onlar da işkəncə verəndə bu pir başa düşməsin insanın orqanlarına vırıb sıradan çıxarıb, böyrəkləri, qabırğalarının vırıb sıradan çağardırlardı. Sonra Füzulidən mehman var idi, mülkü adam idi. Onu da mənim axırın dəfə palatama gətirdilər. O yatdığım palatada, o otaqda aldı. O da bir qısa müddət yaşadı, rəhmətə getdi. Ölənləri hamı dəfn edir? Ölənləri onlar, məndən qabaq olanları bilmirəm. Mən olduğum dövrdə Şüşə türməsində ölənləri bilinmirdi, hələ atırlar. O Şüşə türməsində əsasında orada kanalizasiya yeri vardı, orada bastırırlardı. Bizim əsrlərə bastırırlardı həmən şeyləri. Xəstəxanada ölənləri Krasnikris, ki üç nəfərin ölümünə mən şahid oldum, eşitdim də. Mən deyirəm, çölə çıxıb gəzə bilmirdim. Yəni, onları Krasnikris götürdü. Malı Bəyli, bizim hərbi əsrlərindən götürdülər, onu Malı Bəylidə dəfn ediblər onları. Ondan qabaq orada ölənləri bilmirik, arada bax dəfn edib. Ancaq Malı Bəyli, bilmirlər ki, son vaxtlar Malı Bəylidə dəfn ediblər bu hərbi əsrləri. Qeydiyyətə düşənləri, qeydiyyətə düşməyənlərin qəbirləri nə məlumdur, onları bilmirik biz artıq şey bastırdım. Yəni mən deyirəm, mən Həsənabada gələndə orada əsrlər bizə deyir ki, iki nəfərin meydi qoz ağacının altına bastırılmışdı. Bugün de gitti orada hemen yerlerde indi düzü bizim aşkar çağırmaya çalışırıq onları. Hemen qoz ağacının altına bastırmışlar. Biri Füzulidən də Vaqif, biri İymişdən Valihədən də. Vaqifin mülk adamı olduğunu başa düşürəm. Soruşmamışdım, ancaq Valihin hərbiçi idi. İymişdən rayonundan olmuşdu. Valihə orada özünü patlatmışdı, ölmüşdü. Vali. Onu bizim əsrlər orada qoz ağacının altında, çayın bir anda qoz ağacının altına bastırdı, dəfn edilmiş. Üstə bir balaca bir dəmir qoymuşdular. Mən o qəbri görmüşdüm orada. O qəbri orada görmüşdüm. Ən böyük məlumatım bütün itkin düşmüş əsrlərin üzə çıxmasıdır. Biz çalışırıq ki, bizlə döyüşüb həlak olmuş, əsri müddətində olmuş insanların üzə çıxmasını, onların dəfn olduğu yerin aşkar edilməsini çox çalışırıq ki, bunlar olsunlar. Bizim əsrlərin üzə çıxsın əsrlərimiz. Siz müsahibənin əvvəldə bildirmişdiniz ki, 13 nəfər sizin yaralı, hansı ki firmada yaralı qoyduğunuz əsgərlər. Onları götürüb ermənilər. 9 nəfərin əsir ki, onları götürüb. Onların talihi bugünə qədər məlum deyil. O insanların talihi bugünə qədər məlum. Orada ölən bütün şəhidlərimizdən mənə məlum deyil. Mən biraz düzdür, döyüş yolda maraqlananda dedilər ki, ermənilərlə dəyişmişik bu meydi. Onlardan bəziləri üzə çıxıb. Bugün hal-hazırda nə Abuzər şəhid olub, onun meydi yoxdur. Qəbilədən var, İlqar adında olan tütəkçi var, onun meydi yoxdur. Bugün çox qəribədir bu dəyişiklik, müəyyən qədər çıxıb, qalanların isə talihi məlum deyil.
Hələ indiyəcən axtarırıq onları ki, araşdıraq ilə bunların taliyyəni. Dövlət maraqlı da araşdırır, o qəbirə tədricən üzə çıxır. Orada götürülüb onların harada, nə olduğu taliyyə haqqında heç bir məlumat yoxdur bu günə ki. Məndən başqa həmən köpəcikdə hərbi əsirlər saxlanılıb. Biz onu yenə deyirəm, görmədik. Mən orada bir Rafu gördüm. Rafu sonra şötürməsində də gördüm mən. Sonra dəyişdilər, Rafu sağ salamatdır, indi bilmirəm. Rafu dəyişiblər, sağ salamatdır, Bakıdan olurdu. Orada bizdən başqa əsirlər olub. Lakin həmən kepezikdə. Orada çox olub əsirlər. Onların müəyyən qədər dəyişilib gəlib. Qalanların talihi məlumdur. Yerə mən deyirəm, orada yalnız mən bir nəfər Rafu gördüm və Rafun dediyinə görə Səliyandan olub, bir nəfər əsgər olub. Bəlkə də o Rafunla bərabər düşmüşdü əsir. Rafun onu aparıb güllələyiblər. Həmən ermənə oradan götürüb, nəysə indi biz bu... İndi onu Rafu dəyi bilir, nəysə indi olsun ki, nəsə problemə aparıb onu orada dəyişir. Orada yenə deyirəm, əsrləri gizlin saxlayırlardı və bir-birinə, başqa, baxışa türməsində biz olanda, orada əsrlər var idi. Artıq biz əsrlikdə olmuşduq, bütün sirrləri öyrənə bilirdik. Yalnız bilirdik ki, 10-cu kamerada biz qalırdıq, 11-ci kamerada əsrlər var. Divarın arası 1 metr yarımdır, şötürməsinin divarın arası çik kərpicdən tikdirib, Xanqızı Nərtəvan tikdirib oranı, çik kərpicdən tikdirib, 1 metrə yarımdır. Artıq biz o bütün sirrləri əvvəl bilmirdik, sonradan deyib, qapçaq danışığı deyilir bizə. Tıqqıltı ilə bilirdik ki, orada kimlər var, neçə əsr var. İviyyət türməsində biz bir ay mütət, onu bilmirdik. Ancaq qışqırıqlarını eşitirdik ki, işkəncələr verilib. Və əsrlərin kimliyi, nəsliyi bilib bir-birinə göstərmirlərdi. Və düşdüyün əsrləri heç vaxt hamısını ayrı-ayrılıqda saxlayırlardı əsrləri. Bir yerdə qoymurlardı qalmağa. Yalnız yıqara mən bir qıra kimi də çox müəttəq aldım ki, biz mən o zabitlərlə əvvəl-axır bir yerdə qala bildim. Həmən zabitlərlə, deyirəm, onun ikisinin Həsənabadda olanda qısa müddətə dəyişdilər. Salyandan idi, Aruzu ilə Mayılı, Allah Mayıl rəhmətə gedib, Aruzu bir qədər yaşayır. Elbəttin bəy, siz, elə sizin, eləcə də şəhidlərimizin o qanı tökülən ərazilər artıq azaddır. Bəli. Və bildiyimiz qədər ilə siz həmin ərazilərdə olmuşsunuz. Bəli. Nə hisslər keçirdiniz? Bir gün mən o zonalara gedəndə, düzdür, özümüz heç üçün olmaya bilmirəm. Yüzlərlə bizim döyüş yoldaşlarımız ən ağırda, ən çox da itki verdiyimiz məhz Ağdam oldu. Ən böyük döyüşdə, ağır döyüşdə gedən itki verdiyimiz məhz Ağdam oldu. Mən Cəbrəlidə Füzuli istiqamətinə gedən döyüşlərdə iştirak etmişəm. Ağdərə istiqamətinə gedən döyüşdə bu qədər itki verməmişdik. Yaralarımız olurdu, şəhid verirdik, ancaq bu qədər yox. O Ağdamda olduğum o müddətdə ən ağır günləri yaşadıq biz. Biz başa düşülməli deyildi ki, bu qədər itkilər, bu qədər Ağdamda niyə? Çünki mən orada əsrlikdə onda başa düşdüm bunu. Ki, düzdür, bizim kəşfiyyatlar gedib gəlirdi, o vaxt kəşfiyyatı, bunu bizə söyləməmişdilər. Ya deyildi, ermənilər də öldü. Ağdamda döyüşən Rusiyanın Ataman Kazakları deyilən Kazak polku var idi. Mən onu gözümlə gördüm. 110 dənə tankları var, BMP tankları vardı orada. Ağdamda cəmləşən. Sonra ikinci, orada PKK-çılar, Macaket adlandırırlardı. Onlar, ermənilər bizi alladmaq üçün deyirlər ki, bunlar Əfqanistanlardır. Xeyr, onlar Əfqanistanlar deyirdi. Onlar kütlər idi. Kütlər idi, ermənilər üçün vuruşurdu. Macaket adlandırırlardı. Və onlar yerləşmişdi. Və o da snayperçilər Estoniyadan gətirilmiş qızlar idi, Fransadan gəlmiş qızlar vardı. Hətta bir dəfə həmən o fransız yandanı bizimkilər ələ keçirmişdi, sonra qaçmışdı o bizdən. Yandanı snayperçilər idi. Ağdamda ermənilərin çox təəssüf olsun ki, onlar ermənilər orada akopda dururdu. Döyüşənlərin hamısı xaricilərdən gəlmə, Nayon Bükar idi. Bax, Ağdamda buna görə çox itkilər gördük, çox şey gördük və müharibəni mən başa düşdüm ki, biz ermənilərlə yox, ikinci bir dövlətlərlə varmışıq.
Böyük Rus İmperiyasını aparmışıq. Və torpaqlar, onları mən dəfələrlə şahid oldum. Ermənilər bizə yandı verirdi, o nazorlar gəlirdi əsasən. Yandı verirdi, bax, sizin torpaqları bizə Ruslar aldı verirdi. İtiraf edirlər, bəli. Hətta onlar itiraf edirdilər bəziləri, o əsasən Qarabağ ermənilər ki, siz bu torpaqları bizdən alacaqsınız. Mən 94-cü də onların itirafını bilirdim ki, siz bu torpaqları əvvəl-axır bizdən alacaqsınız. Çox vaxtı onlar ona görə, bilirsən, ermənilər mən Rusiyada əsgərlikdə olanda da görmüşdüm ki, onlar bir iki nəfər olanda qorxaq olurlar. Lakin bir yerə cəmləşəndə çox qəddar olurlar. Bax, mən onların ehtiraflarını orada görmüşdüm və onların torpaqlarının Rusiyaya alıb verilməsinin onlar bəzən deyir, biz Ser Sarkisyan deyir ki, Xocanlı mı? Xeyr, bugün o zonaları Xocanlındır, Ağdamın alınması, Kəlbəcərin alınması, o bir çəkib, video çəkib atırlar ki, gör, bunlar alıblar, özlərindən qəhrəman yaradırlar, mif yaradırlar da, böyük bir qəhrəman. Xeyr, o birinci Qarabağ müharibəsinin 85% xarici ölkələrdən gəlmiş naimiklərdir. Silahlar rusların idi. Mən açıq etiraf edirəm ki, silahlar, müasir silahlarla ruslar silahlandırmışdı. T-72 tanklar idi, Samokhodka artilleri idi, BMP-2 idi. Yəni bizdə çox cüzi idi. Qradlar idi, bunların hamısını ruslar idi və rusun orada Ağdamda yerləşdiyi bir şeyləri Xocalıda yerləşmişdi, mən sonra əsrid olanda bildim. Bir dəfə Xocalıya aparmışlar məni, orada bir erməni vardı, Arşot. Mənə götürdü, Xocalıya apardı ki, o panikdə işlədiyimiz vaxt apardı ki, bəs dərmanlar var, o yükləmək lazımdır maşınla. Xocalıya apardı, Arşot da Qarabağ ermənisi idi, ali təhsilli idi, mən baxdım, zabit olub. Orada gələndə söhbət elədi ki, bəs buranı ruslar alıb və orada Xocalıları qırmağın da məhz 366-cı polk və Livan erməniləri Xocalını qırıb. O mənə təxmini qəbirini söyləmişdi ki, firma var, firmanın həyətində sloskuysu var, 300-400 meyid var orada və bu sözü söylədi ki, bir dəfə də Nazor da mənə orada danışanda başa düşdüm ki, o meyitlərinin, Xocalıda olan meyitlərin başlarını kəsiblər, götürüblər, İrəvana göndəriblər. Mükafat almaqdan edib. Bəli, o meyitləri orada dəfin ediblər, firmada var, firmada su indi, mən təxmin yerimi bilmirəm onun da. Xocalıda yalnız mən bir dəfə oldum, Xocalı kəndə bir dəfə oldum. Və orada o 300-400-ə qədər, bunların əksəriyyəti də hərbiçilərdir. Bax, Xocanlı bu cür onlar ruslar tərəfindən qırılıb, xarici naimiklər tərəfindən qırılmışdı və Ağdamda da eyni ilə. Bir də ən çox qüvvəni onlar xarici naimiklər tər-tər istiqamətən yeritmişdilər həmən şeyləri. Var idi orada, yenə deyirəm, zəncilər də var idi, mənə rast gəlirdi. Deyirəm, biz olduğumuz yer Samvel Babayan idi, ora qərargah kimi idi, ora yığışırlardı. Çox böyük generallar gəlirdi, başqa xarici ölkələrdən ona görürdü, generallar gəlirdi. Biz təsadüf görürdük, bizi deyirəm, gizlədilər ki, biz onu görməyək. Çünki ondan sonra deyirəm ki, deyirdi ki, bəs bugün qonaqları var, bugün nə şeydi var, belə-belə. Ona görə Ağdamda ən böyük itkiləri vardı. Təəssüf olsun ki, bu aqibəti biz də yaşadıq. Bugün ən böyük dərdimiz, məsələ o 4000 itkinin, bugün atana, artıq çoxlarının rəhmətə gedib, bacı-qardaş yol gözləyir əsrlər. Bugün ən böyük arzum odur ki, onlar tapılıb üzə çıxdım. Hocamızda onların da bir qəbri yeri olsun. Çox təəssüf olsun ki, bu əsrlərin ölümündə və dəyişilməsində, meyitlərin dəyişimində Vitali Balasalyan idi. Təəssüf olsun ki, bu antiterror əməliyyatından qaçıb aradan çıxmağa nail oldu. Əgər o ələ keçərdisə, bütün sirrlərin yarısından çoxunu sirrin üstünə açmaq olardı ki, Azərbaycan əsirləri harada, itkin düşənlər haradadır və onları harada dəfn olunur. Bunun ən böyük... Həlçü təbii məsadıqdan yerin bilirdi o. Bəli, o meyitlərin dəyişilməsindən bir növbəli. Ona meyit alıb içirdirlərdi ermənilər.
həmən Vitali Bağlasana meydalı vəçisi deyirlərdi. Bütün əsrlərin dəyişilməsində, meydlərin dəyişilməsində Vitali şeydi. Əsasən onun bu əsrlərin dəyişilməsində tabii mən onu bir dəfə dedi, niyə siz ona meyd? Deyirdi, ancaq onun məqsədi pula, qızıla dəyişmək. Bizim əsrlər çox pul əsrlərin dəyişilməsində iş edib. Meydlərin yerlərin dəqiqəsi ilə onlar bilirdi. Deməliyəm, çox meyitlərimizdən. Ağdamda, KPZ-də olan meyitlərin, demək olar ki, deyirəm, yüzlərlə orada əsrlər olub, bunları güllələyib yoxa çıxardıblar, yoxdur. Bir gün kimi yoxdur, nə meyidi, nə yeri bilirlər. Heç hərbi əsrlər də müəyyən qədər indi bilən varsa, digərləri bilmək. Yerə deyirəm, mən orada onda dedim, Rafi gördüm. Rafi, sən deyir, Salyandan bir nəfəri güllələdilər. Bu günə kədər mən bilirəm ki, meyidi yoxdur. Yüzlərlə nəcək insanları, bax, yoxa çıxan meyidlərimizi yoxa çıxartdılar. Kütləvi məzarlıqlar da ola bilər. Ayrıca-ayrıca Basrada bir də əsrlərimizin ən çoxun yenə deyirəm, mülki adamlar götürüb saxlayırlardı öz evladlarla dəyişməyə. Mən mülklərdən danışmıram. Əsasən mən hərbi əsrlərdən danışıram da. Mən mülkləri görməmişəm. Çünki orada mülkləri mən xəstəxanada gördüm. Ağdamdan var idi, Kəlbəcərdən var idi yaşlı kişilər. Yəni mən o mülkləri görməmişdim. Ancaq hərbi əsrləri görmüşdüm orada. İlmətin bəy, maraqlı müsahibəyə görə minnətdarım. Çox sağ olun. Minnətdarım. Çox sağ olun.